Bağışlayan və mehriban Allahın adıyla hər kəsi salamlayıram. Əziz dostlar, bugün bəhs edəcəyim mövzu əql və din münasibətləri haqda rasional görüşlərə əsaslanan ikinci nəzəriyyə haqdadır. Bu nəzəriyyə məsələnin həllində əqlə tam üstünlük verdiyi üçün qatı rasionalizm adlanmışdır. Rasional düşüncə çərçivəsindən çıxış edən filosofların fikrincə, dini əqidələr yalnız əqli sübutlarla təsdiqləndiyi zaman məqbul sayıla bilər. Dini əqidələrin əql tərəfindən təsdiq olunması dedikdə isə, bu əqidələrin bütün ağıllı insanlar tərəfindən qəbul olması tərzdə sübuta yetirilməsi nəzərdə tutulur. Bu fikrin əsas daşıyıcılarından biri olan İngiliz filosofu və riyaziyyatçısı Clifford özünün qatı rasional görüşlərini belə izah edir. Hər zaman, hər yerdə və bütün insanlar natamam dəlil və sübutlarla bir şeyə inanması səhv bir işdir. Sonra isə belə bir misal qeyd edir. Təsəvvür edin ki, bir şəxs uşaqlıq devrində və yaxud sonralar qəbul etdiyi bir əqidəni zihnindəki bütün şübhələrdən kənar saxlayaraq onu qoruyur. Həmin əqidəni süsləşdirən sualları isə kafir suallar adlandırır. Belə bir şəxsin həyatı bəşəriyyət qarşısında böyük günahdır. Clifford dini əqidələri nə üçün bu çətin meyarla ölçür? O bu sualı cavablandırarkən, kafi olmayan dəlillərlə qəbul olunan əqidənin həmin əqidədə olan insanlar və ya başqaları üçün təhlükəli nəticələrindən danışır və belə bir misal çəkir. Bir gəmi sahibi öz sərnişini daşıyan gəmisini dəniz səfərinə çıxarmaq fikrinə düşdü. Həmin gəminin dəniz səfərinə yararlı olması şübhəli idi. Şək şübhələr onu narahat edirdi, lakin səfərdən öncə gəmi sahibi şübhələri özündən uzaqlaşdırıb, saf qəlb və xeyir dua ilə gəminin hərəkətinə tamaşa edirdi. Gəmi dənizdə batarkən isə sahibi şikayət etmək iqtidarında deyildi. Nəticə itibarilə o qeyd edir ki, biz bu şəxs barədə mühakimə aparmaq istəsək, şübhəsiz onu insanların ölümünə görə təqsirləndirməliyik. Düzdür, həmin şəxs gəminin möhkəm və yararlı olmasına tam inanırdı. Amma onun bu inamı ona heç bir kömək etmədi. Çünki o yetərsiz dəlillərə əsaslanıb belə bir əqidədə olmamalı idi. Bu nəzəriyyənin nə kimi problemləri var? Qatı rasionalizmin birinci problemi elə həmin nəzəriyyənin özü tərəfindən rədd olunmasıdır. Bu nəzəriyyə əsasən düzgün əqidə yalnız bütün zamanlarda, bütün məkanlarda və bütün insanlar tərəfindən təsdiq oluna bilən əqidədir. Sual mı ola bilər ki, bütün insanlar hər zaman və hər yerdə bu müddianı təsdiq edə bilərmi? Şübhəsiz cavab mənfidir. Beləliklə, bu nəzəriyyənin özü də bütün insanlar tərəfindən qəbul olunmadığı üçün rədd edilir. Hamı tərəfindən aksiom kimi qəbul edilən həqiqətlərin bəzi insanlar tərəfindən rədd olunması bu nəzəriyyənin digər bir problemini üzə çıxarır. Məsələn, qızmar yay günündə günəşin istilik verməsi aydın və inkar edilməz bir həqiqətdir. Lakin bu cür aşkar həqiqətin belə bəzi fəlsəfi cərəyanlar tərəfindən inkar edilməsi fəlsəfə tarixində müşahidə olunmuşdur. Onların dilinə görə bu həqiqət təkcə müşahidəsi üçün tam aydın görünür. Həqiqətin bu formada olması isə sual altındadır. Demək, tarixdən də gördüyümüz kimi ən aydın və aşkar məsələləri belə inkar edən bir qrup insanlar olmuşdur. Nəticə alırıq ki, rasionalistlərin dini əqidələr barədə təklif etdikləri meyar düzgün ola bilməz. Qatı rasionalistlərin görüşlərini qüvvədən salan sonuncu məsələ isə bundan ibarətdir ki, onlar hər hansı bir dini əqidənin bütün ağıllı insanlar tərəfindən təsdiqləndiyini müşahidə etmək üçün həyatın sonuna qədər gözləməlidir. Çünki onların qənaiyyətinə görə düzgün dini əqidə bütün zaman və məkanlarda bütün insanlar tərəfindən təsdiqlənməlidir. Bu isə yalnız gələcək insanların bu əqidə barəsində rəyindən sonra müəyyənləşə bilər. Əziz dostlar, bugünkü mövzumuz bu qədər. Gələcək videomuzda görüşmək ümidi ilə.